Simplus X layihə səhifəsində hazırlanmış növbəti video dərsimizə xoş gəldiniz. Bugünkü dərsimiz digər dərsimizin davamıdır və onu tamamlayan bir dərstir. Bu gün nə edirik? Bu gün 2 ölçülü formatı 3 ölçülü formata çevirərik. Bəli, səf eşitmədiniz. Məsələn, əgər siz internetdən belə bir çax şəkil tapmısınızsa və sizə bu çaxın 3 ölçülü formatı lazımsa, düzgün videodasınız. Və bu video ərzində biz göstərəcəyik ki, 2 ölçülü şəkil formasında verilmiş bir formatı, yəni çərxi üç ölçülü formata necə çevirmək olar? Bunun üçün ilk öncə bu faylı endiririk kompüterimizə. Seviyəcəz, e, desktop deyək və <coughs> save deyək. Bundan sonra bu faylı biz kompüterdə açırıq və aşağı hissədəki yazının təmizləmə adına rejim redaktora giririk və buna bir kadravat əmri tətbiq edirik. Kadravat bunun e, kənar hissələrini, yəni lazım hissələrini ortadan qaldıracaq və mənə hazır şəkil verəcək. Enter dedim və saxlanıt dedim. Fayl bitti, hazırlandı və artıq əlimdədir. İndi bu faylla mən nə etməliyəm? Gəlirəm Tinkercad-a, burada import hissəsinə daxil oluram. Görürəm ki, burada mənim daxil edə biləcəyim formatlar STL, OBJ və SVG-dir. STL və OBJ 3 ölçülü fayl formatlarıdır, amma SVG burada daha maraqlıdır. Scalable Vector Graphic dediyimiz bu fayl formatı sizə iki ölçülü faylları vektor qrafik formatında da bura daxil edib müxtəlif məqsədlər üçün istifadə etməyinizi imkan verir. Deməli mənim ilk işim həmin əlimdə olan faylı SVG-yə çevirməkdir. Bunun üçün onlayn konvertorlardan istifadə edə bilərsiniz. Məsələn mən ilk öncə Convertio-nu yoxlayıram. Baxın konvertorlar hamısı düzgün işləmir, yəni ola bilər ki, sizdə problem yaransın. Məsələn mən şansım ilk öncə Convertio-da dənəyirəm və burada çevirə biləcəyim fayl formatlarına gəlirəm. Və burada CSV fayl formatını seçirəm və konvert vururam. Konversiya prosesi gedir və mən bilmirəm indi bu faylı mənə bu verəcək, yoxsa verməyəcək. Və download dedim. Faylı mənə verdi. Ala bilsin ki, bu sayt sizə faylı çevirməz, bizəcə başıma çox gəlib. Bu zaman başqa bir e, sayt açın, yəni başqa bir konvertor saytı açın, ondan istifadə eləyin və ya bildiyim qədərilə format factorda da bu ə imkan olmalıdır. Gəlin bir format faktora baxaq. Şəkil formatlarında SVG-yə çevirmə varmı? Bir dənə baxdıq bura. Mən SVG-ni görmədim. Görmədim. Xeyr, burada SVG yox idi. Amma SVG üçün ən yaxşısı onlayn konvertərlərdir. Uzun sözün qısası faylı SVG-yə atmağın bir yolunu tapırsınız. Ondan sonra SVG faylınızı Tinkercad çərçivəsində import edirsiniz. Import, choose file. Ondan sonra faylınız hardadırsa, məsələn, Zaqrusqadadır. Gəldiniz vəcə faylı tapdınız və open dediniz. Və bundan sonra import edirsiniz, amma ölçülərini dəyişdirin, çünki bu çox böyük ola bilər. Məsələn, burada mən 50 50 vururam. Import. Bu import səsi sizin internet sürətinizin, eee, dəyişməsinə görə fərqli vaxt ala bilər. Yəni elə ola bilər ki, tez olsun, elə ola bilər ki, gecə olsun. E, Məndə artıq bitdi. Ə burada fikir verirsinizsə ki, mən faylı gətirdim. Amma bir məsələ var ki, məncə mən faylı düz gətirmədim. Ona görə də bir də gəlirəm importa və choose file. Məncə mən ə, bu faylı gətirməli idim, o faylı yox, bəli, mən faylı səhv gətirdim. Baراق ki fayl başqa bir faylı idi, onu da çevirmişdim az öncə. Burada yenə də ölçülərni 50 50 qoyursunuz və 50 50 deyək buna da 50 50, bəli. Və ə, 50 50 uyğun gəlmir, o dərtdə deyil. Import eləyin. Və burada artıq faylımız gəlib. Məsələn, o fayl ikinci fayl gəlinə qədər mən sizə göstərmək istəyirəm ki, bu birinci fayllarla necə edə bilərsiz. Bu sizin adi bildiyiniz, yəni Tinkercad-də hazırladığınız üç ölçülü fayllar kimi davranır. Burada deyir ki, Tinkercad could not find any support element for this. Ə, çevrə bilmib, gətirə bilmib, o problem deyil. Şanssızlıqı bir də oxuya bilərsiniz, amma mənim burada faylim var. Ona görə bu fayl üzərində davam eləmək istəyirəm. Bu fayl özünü digər çalıcı fayllar kima aparır. Yəni burada digər əməliyyatları da bu fayla tətbiq eləyə bilərsiniz. Məsələn, burada bu faylı, eee, kopyalaya bilərsiniz. Mümkündür. Kopyalandıqdan sonra digər faylın hömdürlüyünü artırıb, məsələn, bu 50-dirsə, əgər mən bunu məsələn 40 verib, ə, digər ölçülərini də məsələn burada 40 verib, ondan sonra bunların hər ikisini bir yerə toparlaya bilərəm. Bu şəkildə toparlayandan sonra ikisini də simmetri alətləri ilə bərabərləşdirərəm, yəni üst üstə gətirərəm. Ondan sonra ikinci faylı tutub bir qədər aşağı çəkərəm. Aşağı çəkəndən sonra ikinci faylı boş fayl eləyib, birinci faylla ikinci faylı birləşdirərəm və bu şəkildə də siz gördüyünüz kimi bir çaxı digər çaxın içərisindən kəsib çıxara bilirəm. Yəni ki, ik ölçülü faylı SVG formatında bura gətirəndən sonra qalan hamsını Tinkercad-da etdiyiniz kimidir. Ömən ümid edirəm ki, bu video sizə çox faydalı olacaq, çünki e, bəzən doğrudan da elə fayllar olur ki, onları Tinkercad mühitində yığmaq çox vaxt aparır və bu metoddan istifadə edib siz bu şəkildə 2 e, ölçülü fayllarınızı 3 ölçülü Tinkercad fayllarına çevirə bilərsiniz. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.